Bu cür, bax bunu biz dərin belliyik. Bax bu gübrə torpağın altına gedir. Adam var ki, məsəl üçün bunu belliyir. Belliyir, üzdən bax belə-belə, hələ yox. Bunun kök sistemi torpağın yay fəslində hava isti olur. Torpağın altı isə sərin olur. Bax, bunu gübrəni çevirmək lazımdır. Altı ki, həmin əmici köklər oradan qidalansın, yadda saxlasınlar ki, gübrəni səpəndə yerdə nəmlik olmalıdır. Əgər yerdə nəmlik olsa, həmən nəmlik bir həftə biz bura su verməyəcəyik. Yayın istisiz də olsa bir həftə biz burada su verməyəcəyik. Bu tam gülaçma dövrünə başlayacaq və başlayacaq bar verməyə. Deməkdə məqsədim odur ki, bu xırda işlərə tamaşaçılarımız dəqiq fikir versin. Bax, kök sistemi, bax, indi yoldaş belirlədi, kök sistemi gəlib, bax, çıxıb, bax, bura. İndi sabaları bunun kökü əgər yumşaq bir yerə çatsa, o oradan həmi gübrəni götürəcək, həmi də orada əmələ gələn badımcan, istiyor, pomidor çox dadlı olacaq. Tərəvə sahələrində məhsuldarlığı artırmaq üçün növbəli əkinlərə üstünlük verilməlidir. Bitkilərin düzgün növbələnməsi onların bioloji xüsusiyyətlərindən, aqrotexnikadan irəli gəlir. Çünki hər bir bitki torpaqdan müxtəlif miqdarda qida maddələri götürür. Eyni zamanda bitkilərin növbələnməsi xəstəliklərə və zərərvericilərə qarşı mühüm mübarizə vasitəsidir. Tərəvəz bitkilərini zədələyən parazit göbələklərin sporlarını və həşərat sürfələrini məhv etmək üçün toxumları zərərsizləşdirmək və dərmanlamaq lazımdır. Toxumları zərərsizləşdirmək üçün qranozandan, formalindən, kalium permanqanat məhlulundan və digər preparatlardan istifadə edirlər. Yay fəslində gərək bu cür servis xidmətləri olsun ki, gələcəkdə onlar oradan məhsul dərib yesinlər, həmi büdcələrinə xeyir olsun, həmi də ki, özləri üçün bir şərait yaransın. Az da olsa, bu məhsulların tam sağlam yetişdirilməsi üçün dərman preparatlarından istifadə eləmək lazımdır ki, sabah bu bitkilərə, tərəvəzlərə xəstəlik düşməsin. Məsələn, adi dərmanlar var. Məsəl üçün, detis deyilən dərman var, ariva deyilən dərman var, karate deyilən dərman. Onlardan 20-25 qram 10 litrə töküb vurmaq lazımdır bunların altına, üstünə ki, o xəstəliklər var. Yəni, tərtəmizdir. Nə üçün? Bunlara vaxtında dərman vurulub, hal-hazırda məsəl üçün becərilmə gedir, qulluq gedir. Onun üçün lazımdır ki, onlar da heç olmasa 2 dəfə bir bağ, bir əkiləndən 15 gün sonra, bir də təxminən biz 5-10 gündən sonra həmin dərmandan istifadə edəcəyik ki, onlar bitkilərin tam sağlam əmələ gəlməsi üçün şərait yaradılsın. Suvarma prosesidir ki, biz təxminən bu sahəyə 7 gün, bəlkə də 10 gün hava əgər çox isti keçməsə, su verməyəcək. Tam burada bunlardan badımcanı görməsək, istiyotu görməsək, burada məsələn bunlara su verilməyəcək. Yay aylarında, xüsusilə qızmar günlərdə siz işlərinizi düzgün qurmalısınız. Suvarılmanı başa çatdırmalı, gübrə səpinini bitirməli, kol-kosu, tullantıları bağdan kənarlaşdırmalısınız. Əsas isə istidən mühafizə tədbirlərinə hazır olmalısınız. Belə olan halda siz məhsuldarlığın bol olmasına zəmin yaradırsınız. Bu günləri bu kiçik sahəmizdə veriliş apardıq. Ona görə ki, bəzi xırda kənd təsərrüfatının incəlikləri vardı. Biz onları insanlara başa saldıq. Kənd təsərrüfatının bir təbliği kimi az da olsa başa saldıq. Biz özümüzün, məsələn, mən şəxsən özümü xoşbəxt sayıram ki, bizim gördüyümüz işlərdən, dediyimiz sözlərdən insanlar bəhrələndi, qidalandı. Onlar da öz sahələrində bu işləri həyata keçirdə bilərlər. Bugün hələlik bu verilişimizi
bugün tamamlayırıq. Bugün burada gələn verilişimizdə Allah qoysa kənd təsərrüfatının başqa sahələri haqqında biz məlumat verəcəyik ki, vaxtaşığı bizim tamaşaçılarımız məlumatlansınlar. Çiyələyin istər ətri, istərsə də dadı insanı sanki ovsunlayır. Ətri və dadı qədər görünüşü ilə də cəlb edici bir meyvədir. Eyni zamanda təxmin edə bilməyəcəyimiz qədər faydalıdır. Çiyələk bitkisi toxum və vegetativ üsulla artırılır. Lakin toxumdan çıxan meyvələr gec məhsul verir. Çox vaxtda meyvələri çiyələyə oxşamır. Ona görə də bağbanlar vegetativ üsulla ana kollardan məhsul əldə etməyə çalışırlar. Keyfiyyətli iştil almaq üçün ərazinin torpağı münbit, rütubətli olmalıdır. Əkin üçün birinci növ iştil yararlı sayılır. Birinci növ iştilin saplağı qısa, yaxşı inkişaf edən kökləri və gövdəsi olmalıdır. Çiyələk bitkisinin kökləri saçaqlı olduğundan torpağın üst qatının 20 sm dərinliyinə qədər çatır. Yan tərəfə isə 20-21 cm qədər uzanır. Əkin üçün torpaq münbit və rütubətli olmalıdır. Normadan artıq rütubət ziyandır. Çiyələk müxtəlif torpaqlarda bitir, lakin yüksək məhsul almaq üçün gilli, qumlu torpaqlar məsləhət görülür. Bitki bir yerdə 4-5 il qaldığı üçün torpağın əkin qabağı yaxşı becərilməsi məhsuldarlığı artırır. Torpağın əkin qabağı hazırlanmasında sələf bitkilərinin rolu böyükdür. Bunlar torpağı qida maddələri ilə münbitləşdirir, keyfiyyətini yaxşılaşdırır. Alaq otlarını da nisbətən məhv edir. Çiyələyin boyatmasında, məhsuldarlığın çoxalmasında torpağın əkin qabağı becərilməsi, gübrələnməsi əsas yer tutur. Çiyələyin kökləri saçaqlı olduğundan torpağa çox dərin getmir. Ona görə də torpağın üst qatının münbit olmasına fikir verilməlidir. Torpağın əvvəlcədən gübrələnməsi çiyələk məhsulunun artmasında xüsusi əhəmiyyətə malikdir. Çiyələk üçün ən yaxşı gübrə üzvü gübrədir. Çünki bu gübrədə bitkiyə lazım olan əsas elementlər var. Çiyələyin fosfora tələbkar olmasını nəzərə alaraq deyək ki, əkin qabağı torpağa superfosfat verilməsi vacibdir. Çiyələk iştillərini əkməzdən əvvəl sahədə cərgələrin yeri müəyyən edilir. Sahə ləklərə bölünür, arxlar çəkilir. İştillər əkməzdən əvvəl köklərinin ucu azca kəsilir. Əkin üçün çala qazılır. Köklər çalada düzəldilir, narın torpaq çalaya doldurulur. Bağbanlar məsləhət görürlər ki, iştillərin kökləri gərək çalada əyilməsin, onun kökü torpaq səthi ilə bərabər dayansın. Əkilən iştillər suvarılmalıdır. Əkin zamanı bitkinin köklərini günəşin və küləyin təsirindən qorumaq üçün iştillərin yağmurlu havada bütün gün, isti günlərdə isə ancaq səhər və axşam çağı əkilməsi məsləhətdir. Bioloji xüsusiyyətinə görə çiyələyi bütün vegetasiya müddətində, ilk yazdan başlayaraq payızın sonuna qədər əkmək mümkündür. Ən yaxşı əkin vaxtı torpağın və havanın lazımi qədər rütubətli olduğu vaxtdır. Çiyələk bitkisi yay fəslinin birinci yarısında yarpaq, zoğ və meyvə əmələ gətirir. İkinci yarısında isə əsas kök sistemi gələn il üçün meyvə tumurcuqları hazırlayır. Yazda əkilən iştillər torpaqda bərkiməmiş, istilərin düşməsi səbəbindən özlərini pis hiss edir. Aparılan bütün aqrotexniki əməliyyat sırasında torpağın vaxtında və keyfiyyətli becərilməsi əsas yer tutur. Çiyələk bitkisinin inkişaf fazasında xüsusi əhəmiyyət kəsb edir. Torpaqda olan rütubətin normal saxlanması, havanın torpağa daxil olması təsirindən oradakı mikroorqanizmlər fəaliyyətə başlayır. Çiyələk bitkisinə edilən qulluqlardan biri də gübrələmədir. Məhsuldarlığı artırmaq üçün çiyələk kollarında çürümüş peyin gübrəsi tökülür. Gübrə vermək üçün cərgə husununa hər iki tərəfdə bitkinin 15 cm aralı 6-8 cm dərinlikdə şırım açılır. Cərgə boyu hər metr məsafəyə 20-30 qram superfosfat verilir, üzəri torpaqla örtülür. Elmi təbabətdə çiyələyin meyvələrindən, yarpaqlarından geniş istifadə olunur. Çiyələk orqanizmin maddələr mübadiləsini yaxşılaşdırır, həzm olmanı asanlaşdırır, qaraciyərin iltihabını aradan qaldırır. Qurudulan meyvələrindən və yarpaqlarından çay kimi dəmləyib, öd yolları böyrək xəstəliklərində istifadə edilir. Çiyələk antioksidantdır, buna görə də immun sistemini gücləndirir, hətta xərçəngə qarşı qoruyucu təsirinin olduğu da sübut olunub.
Bağban deyir ki, çiyələk alarkən qırmızı rəngli, ləkəsiz olanları seçin. Aldıqdan sonra qısa müddətdə yeyilməsi məsləhətdir. Soyuducuda 1-2 gün saxlayacaqsınızsa, saplarını qoparmadan və yumadan geniş bir kasa içində saxlayın. Çiyələkləri yuyarkən saplarını ayırt edin.